Yardımlu rayonunun Gavran kəndində torpaq uçqunu baş verib. Bununla bağlı Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Belə ki, Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə hadisə ilə bağlı məlumat daxil olub. Bir nəfərin uçqunun altında qalması ilə bağlı məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Müavizə Xidmətinin müvafiq xilas etmə qüvvələri uçqun baş verdiyi əraziyə cəlb olunub. Əməliyyat şəraiti qiymətləndirilərkən müəyyən olunub ki, ərazidə qazıntı işləri aparılarkən torpaq uçqunu baş verib və nəticədə bir nəfər dərinliyi təqribən 5 metr olan çuxurda uçqunun altında qalıb. Həyata keçirilən tədbirlər nəticəsində məyit çuxurdan çıxarılaraq aidiyyəti üzrə təhvil verildi.